İndi sən də icbari tibbi sığorta sayəsində çoxsaylı tibbi xidmətlərdən lap rahatlıqla faydalana bilərsən. Həmin çoxsaylı xidmətlərin toplusu xidmətlər zərfi adlanır. Xidmətlər zərfində ilkin səhiyyə, təcili tibbi yardım, ambulator, stasionar, fizioterapiya, laboratoriya, invaziv radioloji xidmətlər, eləcə də ölüm riski yüksək olan xəstəliklərin müalicəsi və həyati önəm kəsb edən cərrahi əməliyyatlar ödənişsizdir. Üstəlik, təcili tibbi yardım və stasionar tibbi xidmət zamanı istifadə edilən dərman vasitələri və tibbi sərf, eləcə də xəstəxanada yatış müddəti ərzində gündəlik qidalanma icbari tibbi sığorta tərəfindən qarşılanır. Sənə isə bu geniş xidmətlərdən faydalanmaq və sağlamlığına qovuşmaq qalır. İcbari tibbi sığorta ilə sabaha sağlam addımlayaq.